Aql, yəni əql nə deməkdir? Çox maraqlıdır ki, aql sözünün lüğəvi mənası heyvanları idarə etmək və onlardan istifadə etmək anlamına gəlir. Bildiyiniz kimi heyvanların boyunlarından keçirilmiş ip olur və onunla heyvanların hərəkəti idarə olunur. Yəni bu iplə onları geri çəkmək olur. Məhz buna aql deyilir. Bəs insan ağlının bu idarə etmək ilə nə əlaqəsi var? Aql sözündəki əsas anlam insanın özünü təhlükə anında idarə etməsidir. Axmaqca və yanlış hərəkətlər etməmək üçün özünü idarə etməsidir. Yəni, ağılla hərəkət etməsidir. Aql bizi ölümə aparacaq hərəkətlərdən uzaqlaşdırır. Aql bizi axmaq hərəkətlər etməkdən uzaqlaşdırır. Və beləcə, gördüklərimiz bizi çox da təəccübləndirməməlidir. İslamda isə aql sözü Allahı haqqı ilə ibadət edən anlamına gəlir. Əgər Allahı gözəlcə itaat edə bilirsinizsə, bu artıq sizin aqil, yəni ağıllı, müdrik olduğunuzun göstəricisidir. Və əgər Allahı inkar edir, asanlıqla günah işləyirsinizsə və ağıllı sözünə müvafiq davranmırsınızsa, demək ki, səfehlik, ağılsızlıq edirsiniz. Quran-ı Kərimdə Mülk surəsində mələklər cəhənnəm əhlindən bura necə düşdünüz deyə soruşanda onların cavabı nə oldu? Və qalu ləv kunna nəsma'u əv nəqilu mə kunna fi əshabis səir. Əgər biz dinləsəydik və ya nəqilu, yəni anlasaydıq, cəhənnəm əhli içində olmazdıq. Onlar ağıllı olsaydılar, düşünsəydilər, İslamı qəbul edər və Allaha iman edərdilər. Bu necə də gözəl mesajdır. Eyni zamanda Allah Teala Münafiqin surəsində belə buyurur. وَلَاكِنَّ الْمُنَافِقِينَ لَا يَفْقَهُونَ Lakin münafiqlər bunu anlamırlar. Yəni onlar ağılla düşünə bilmirlər. Münafiqlər axmaqca hərəkət edirlər. Həmçinin Allah Teala Nisa surəsində buyurur. Allah ancaq o kəslərin tövbələrini qəbul edir ki, onlar avamlıqları üzündən pis iş gördükdən sonra tezliklə tövbə edirlər. Allah onların tövbələrini qəbul edər. Bu ayədə çox maraqlı bir məqam vardır. Allaha avamlıqları, yəni cahillikləri üzündən itaət etməyənlər deyilir. Licəhələtin, cahillikləri üzündən itaət etməyənlər. Cahil sözü alimin tam əksidir və bu ayədə Allah günahkarları cahil olaraq təsvir edir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin əmisi oğlu, məşhur alim Abdullah ibn Abbas radiyallahu anhu belə demişdir. Allaha iman etməyən, itaət etməyən hər kəs ağılsızdır, cahildir. Çünki ağıl ilə düşünən kimsə Allahı əsla inkar etməz. Əqlin və ağlın İslamdakı mənası bax budur. Allahın əmirlərinə itaət etmək və ona itaətə müvafiq bir həyat sürmək. Budur aqil, ağıllı olmaq. Və bunu inkar etmək isə tam əksinə axmaqlıqdır, ağılsızlıqdır. Hətta Nobel mükafatı almış olsanız belə. Allaha inanmırsınızsa, bu ağılsızlıqdır. Açıq aydın doğruları görə bilmirsinizsə, bu ağılsızlıqdır. Aql sözünün əsas mənası doğruları görə bilməkdir. Əgər ağlınız sizə Allahı tanımaqda kömək edə bilmirsə, aya səyahət edib geri dönmənizin heç bir anlamı yoxdur. Və bu o deməkdir ki, siz ağlınızı sizə verildiyi məqsəd üzrə istifadə edə bilməmisiniz. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.